Rusiya prezidenti Vladimir Putin Rusiya 24 telekanalına müsahibəsi zamanı bildirib ki, beynəlxalq hüququ əsasən Qarabağ həmişə Azərbaycanın ayrılmaz hissəsi olub. Bu, hər şeydən öncə bizim yaxın qonşumuz, tərəfdaşımız kimi eyni zamanda ATƏT-in Minsk qrupunun həmsədirlərindən biri kimi Rusiya Federasiyasının beynəlxalq hüquqa nəzərən Dağlıq Qarabağın Azərbaycanın olmasını etiraf etməsidir. Rəsmi Moskva sadəcə sözdə deyil, reallıqda da sentyabrın 27-sindən bugünə qədər davam edən hərbi siyasi proseslərdə buna sadiq olduğunu nümayiş etdirdi. Rusiya prezidenti açıq şəkildə Azərbaycanı müstəqil dövlət və etibarlı tərəfdaş kimi qiymətləndirir. Onun beynəlxalq hüququ əsaslanan özünü müdafiə haqlarını qəbul edir və əslində həm də BMT nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq ona qarşı edilən təcavüzə qarşı özünün seçdiyi müttəfiqlərlə birlikdə suveren hüquqlarını bərpa etmə haqlarının olduğunu normal hal hesab edir. Bu Rusiya Federasiyası prezidentinin Azərbaycanı müstəqil tərəfdaş kimi qəbul etməsi idi bir. Rusiya Federasiyasının özünün də beynəlxalq hüquqa hörmət edən, onun tələbləri doğrultusunda hərəkət edən bir ölkə olmasının ifadəsidir və nəhayət Türkiyənin Azərbaycanın müttəfiqi kimi regionda iştirakçı olma haqqının tanınması idi. Çünki biz bilirik ki, bu proseslərdə əvvəlindən bəri Türkiyənin iştirakçılığını istəməyən qüvvələr vardı. Baxmayaraq ki, Türkiyə həmişə bu prosesin siyasətində olubdur, amma bir qədər arxada qalıbdır, arxa planda qalıbdır. Çünki Türkiyə ATƏT-in Minsk qrupunun 11 üzvündən biridir və ona görə də hazırki aktiv mərhələdə bu vaxta qədər müzakirə olunan 2+2 və yaxud 3+1 kimi yeni formatların tamamilə yeni kontekstdə təzahürü idi. Bu əslində Türkiyənin iştirakçılığını təmin edən bir hadisə idi. Və nəhayət bu çox mühüm perspektivli bir fikirdir. Çünki yeni yaranan iştirakçılıq Cənubi Qafqazda yeni güc balansının və yeni geostrateji reallığın yaranması kontekstində Rusiyanın Türkiyə ilə tərəfdaşlığı qəbul etməsi hadisəsi idi ki, bu da həm Türkiyənin maraqları, həm Azərbaycanın maraqları, həm də Rusiyanın maraqları baxımından çox mühümdür, çox stratejidir. Rusiyanın dövlət başçısı müsahibəsində 19-20 oktyabrda Qarabağda vəziyyətlə bağlı İlham Əliyevlə və Nikol Paşinyanla telefon danışıqları apardığını da bildirib. O dedi ki, Paşinyan satqın deyil. Ona təklif olunanda ki, yəni konflikt hərəm oktyabrın ortalarında dayandırıla bilərdi, ancaq gərək erməni tərəf Şuşaya Azərbaycanlıların qayıtmağına razılıq verməli idi. Və bu halda Şuşa da elə bil ki, Dağlıq Qarabağın nəzarətində qalırdı. Orada da yəni Azərbaycan ordusu yox, Rusiyanın sülh məramlıları təhlükəsizliyini təmin etməli idi. Paşinyan buna razılaşmadı və nəticəsi də bəllidir. Azərbaycan Şuşanı öz hərbi nəzarətinə qaytardı. Bunu demək istəyirdi ki, Paşinyan satqın deyil, sadəcə olaraq naşı bir adamdır və adekvat vəziyyəti qiymətləndirmək və ağır da olsa hansısa bir qərarları qəbul etmək üçün onun dövlət başçısı kimi baxış bucağı kifayət qədər dar idi. Vladimir Putin Ermənistanın Qarabağ üzrə əldə edilmiş hazırki razılaşmadan imtina şansının olmadığını vurğulayıb. Kreml rəhbəri bildirib ki, bu rəsmi İrəvan üçün intihar olardı.